Gəncə şəhərində silahlı qüvvələrin yaranmasının 105-ci il dönümü ilə əlaqədar tədbir təşkil olunub. Tədbirdə hərbçilər, rəsmi şəxslər, ictimaiyyət nümayəndələri və sakinlər iştirak ediblər. İlk olaraq Gəncə şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov, quru qoşunları komandanı general-leytenant Ənvər Əfəndiyev, ictimaiyyət nümayəndələri, hərbçilər şəhidlər xiyabanını ziyarət ediblər. Əbədi məşəlin önünə əşril qoyulub, tər qərənfillər düzülüb. Daha sonra Heydər Əliyev parkının girişindəki Zəfər tağının önündə təşkil edilən sərgiyə baxış keçirilib. Burada silahlı qüvvələrin arsenalına daxil olan hərbi texnikalar, zirehli maşınlar, rabitə vasitələri, eləcə də minatanlar, pilotsuz uçuş aparatları, müxtəlif çaplı silahlar, ayrı-ayrı qoşun növlərinə aid hərbi geyimlər, hərbi kontingentə verilən gündəlik qidalar haqqında ətraflı məlumat verilib. Azərbaycanda silahlı qüvvələrin yaranmasının 105-ci il dönümü ilə bağlı tədbir çərçivəsində konsert proqramı da baş tutub. Heydər Əliyev parkındakı amfiteatrda reallaşan tədbirə əsgər və zabitlər, eyni zamanda şəhər sakinləri qatılıblar. Çıxışlarda şanlı Azərbaycan ordusunun tarixinə nəzər salınıb, Azərbaycan Prezidenti Müzəffər Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi ilə 44 günlük vətən müharibəsində qəhrəman hərbçilərimizin düşmənin işğalı altında olan torpaqlarımızı azad etməsindən, tarixi zəfəri qazanmasından söz açılıb. Bədii hissədə uşaq rəqs qrupları bacarıqlarını göstəriblər, həmçinin müğənnilərin ifasında vətənpərvərlik ruhunda mahnılar səslənib. Komando bölmələrinin çıxışları böyük maraq çəkib. Şərti düşmənin silahdan atəş açılaraq məhv edilməsi, bununla yanaşı əlbəyaxa döyüş səhnələri gürültülü alqışlarla qarşılanıb. Tədbir atəşfəşanlıqla başa çatıb. Orxan Cəfərzadə, Rüfət Vaqifoğlu, Gəncə.